Allah insanı dünyaya sınamaq üçün müvəqqəti göndərmişdir. Allaha güvənib təslim olan bir insan üçün dünyadakı heç bir problem əhəmiyyət daşımaz. Kədərlənəcəyi, dərd edəcəyi heç bir şey yoxdur. Allah Quranda iman gətirib təslim olan insanların kədərlənməyəcəyini belə xəbər verir. Mənim tərəfimdən sizə bir hidayət gəldiyi zaman, mənim hidayətimə tabi olanlara heç bir qorxu yoxdur və onlar qəmgin olmazlar. Əgər bir insan bütün bunlara baxmayaraq kədərli və bədbin yaşayırsa, Allahın sonsuz rəhmətinə sığınmalı və Quran əxlaqına uyğun yaşayaraq bu bəladan uzaqlaşmalıdır. Romantik sevgi anlayışı, romantizmin ən çox özünü biruzə verdiyi haldır. Bu duyğu ailə daxili münasibətlərdən dostluq əlaqələrinə qədər çox geniş sahədə yayılmışdır. Sevgi Allahın insana verdiyi bir nemətdir. Lakin bu duyğu İslam əxlaqına uyğun yaşanmadıqda yanlış tətbiq olunur və şirki də özü ilə gətirir. Beləliklə, bu gözəl duyğu romantik sevgiyə çevrilir. Romantik sevgi çılğındır, ağla uyğun deyil. Allah çılğın bağlılığın insanlara fayda gətirməyəcəyini belə buyurmuşdur. Qadınlar, uşaqlar, qızıl-gümüş yığınları, yaxşı cins atlar, malqara və əkin yerlərinin verdiyi zövqlərə olan istək insanlara gözəl göstərilmişdir. Bunlar dünya həyatının keçici zövqüdür. Gözəl dönüş yeri isə Allah yanındadır. Romantik sevgi anlayışının ən çox rast gəlinən forması isə qadın-kişi münasibətləridir. Bu münasibətlərdə insanlar bir-birlərini həyatlarının ən böyük məqsədi və hədəfinə çevirirlər. Özlərini Allaha bəyəndirmək əvəzinə bir-birlərinə bəyəndirməyə çalışırlar. Allah və din üçün etmədikləri fədakarlıqları bir-birləri üçün edirlər. Hətta bir-birlərinə tapındıqlarını belə deyirlər. Bu insanlar romantik hisslərinə görə böyük fəlakət yaşayırlar. Məsələn, sevgilərinə mane olduqda gənclər intihar edərək bir-birlərinə qovuşacaqlarını düşünürlər və Allahın haram etdiyi günah olan intihara əl atırlar. Çünki romantizm ağıllarını işlətmələrinə mane olmuşdur. Gördüyümüz kimi, Allahı unutturan, Allah sevgisinin qarşısını alan, Allah sevgisindən üstün tutulan romantik sevgi insanı şirkə sürüklüyür. Bu mövzu ilə bağlı ən geniş yayılmış səhv isə romantik sevgi anlayışının təriflənərək dəstəklənməsidir. İnsanlara uşaqlıqdan etibarən onları bu bəlaya sürükləyən təlqinlər verilir. Məsələn, dövrümüzdə filmlərin, serialların böyük əksəriyyəti romantizmə təşviq edir. Bu filmlərdə şişirdilmiş sevgi ifadələri və davranışlarına tez-tez rast gəlinir. Romantik sevgi qeyri-adi tərzdə vurgulanır. Məhv edici duyğu olan çılğınlıq sevginin bir ölçüsü kimi normal göstərilir. Mütəmadi mübahisə edib küsüb barışmalar sədaqət və sevginin yansıması kimi təlqin edilir və cəmiyyət bu davranışları mənimsəyir.
Həqiqi sevgi anlayışı isə bütün insanların Allahın aciz qulu olduğunu bilmək və onları Allaha bağlılıqlarına görə sevmək. Bu anlayışa malik şəxs insanları əxlaqlarına görə sevər. Sevilməyə layiq olan insan Allahın bildirdiyi gözəl əxlaqi xüsusiyyətlərə malik insandır.